Şan sıldırım qayalanan qalxan oğlanlar bu günlər nə Sahil Babayevin yanına qalxa bilmirik, nə Azərsuğurtanın rəhbəri bizlə çıxıb görüşmədi, nə hansısa bir nazir, hansısa bir Milli Məclisin sədri bizi qəbul eləmir. Biz nə etməliyik? Bax sözüm, bax bir dənə cavab verin də. Keçən səhər taksinin biri ilə gedirəm. Deyə bir dənə polkovnik aparır Milli Məclisə. Orada nə bilim nəyə gedirdi deyir. Deyirəm ki, bax qaziləri incidirlər, belə elə elə. Deyir onların kitabı çoxdan bağlanıb. Bax yəni bu söhbətin mənası nədir? Nə deməkdir? İkinci Qarabağ müharibəsində iştirak etmiş və yaralanmış Qadir Cəfərov bildirir ki, o Bakıda kirayədə yaşayır. Dəfələrlə müraciət etməsinə baxmayaraq əlillik təyinatı və aylıq müavinət ala bilmir. Deyir ki, qazilər xalqın, millətin qarşısında hər nə qədər başı dik olsalar da, belə səbəblərdən dolayı ailəsinin yanında baş aşağı qalırlar. İkinci Qarabağ uğrunda gedən döyüşlərdə Füzuli, Cəbrayı, Topxana meşəsi istiqamətlərində döyüş tapşırığını yerinə yetirmişəm və həmin döyüşlərdə 2 dəfə yaralanmışam. Birinci səfər oktyabrın 10-da Cəbrayın Daşkəsən kəndi istiqamətində döyüş tapışırını yerinə yetirərkən münaviyyə partlaşması hər iki ayağım qəlpə yarası alıb. Hal-hazırda ayağımda qəlpə var. Əməliyyatdan sonra qəlpə qalıb sinirdə. İkinci səfər isə müalicədən imtina edib yenidən döyüşlərə qayıdıb və döyüş tapışırını yerinə yetirmişəm. Noyabrın 3-də Topxana meşəsi istiqamətində münaviyyə partlaşması nəticəsində sağ gözüm 85% və sağ qulağım eşitmə qabiliyyətini itirmişəm. İndi hal-hazırda əməliyyat olundan sonra gözümün 0.5% bərpa olunub, dişlərim tökülmüşdü və başımdan da ağrılar var hal-hazırda, təzyiqlər var. Hal-hazırda yararsızam, heç bir yerdə işləmirəm. Bugünkü gündə əlilliyim hələ təsdiq olunmayıb. Əlilliyimi sənədlərini vermişəm, forma işləyək, əyanı komissiyada olmuşam, hələ ki gözlüyün deyirlər, bizim qan pulumuzu vermirlər. Azərsuğurta tərəfindən sənədlərimiz verilsə də, yəni bir dəfə 550 manat almışam, ondan başqa mənə sığortamı verməyiblər, birinci yaralanmanın üçün veriblər, ikinci yaralanmanı verməlidir. İndi şəhadətləndirmə də yazılıb ki, sülh dövründə yararsız, müharibə dövründə məhdud yararlı və bir nəfərin nəzarət altında olmalıyam. Heç çarada işə götürmürlər, özüm kirayədə yaşayıram. Bakı şəhəri, Şəhər Sadat 67, Dağcabədi rayon qeydiyyatındayım. Bir dəfə icra başçısına müraciət elədik ki, köməklik olunsun. Məcbur da olunsa qəbul eləmirdilər və çəkiliş edəndən sonra qəbul olundu və dedilər ki, sənə maddi yardım eləyəcək, 400 manat pul verdilər və bir-iki dəfə də payok göndəriblər. Keçən səfərdə zəng edəmişəm həmən o şəhid ailələrin və qazilərin köməkçisi Şöhrət müəllim var orada. Müəllim deməyə dirim ağrıyır. Həmən o Şöhrət müəllim deyirəm ki, vəziyyətim budur da. Pis vəziyyət deyəm, pis şərait deyəm. Yəni heç bir yerdən gəlirim yoxdur. Mənə yardım edin, icra başçısına müraciət edin. Yəni deyir, mən icra başçısına əlaqə saxlaya bilmərəm. Mən heç onunla belə telefon zəngi ilə danışmıram. Sonra da boyundan atır ki, iş vaxtı deyil. Azərsuğurta 14 milyon manat ayrılsa da bizim sığortamızı verməlidirlər. İndi Sosial Müdafiə Nazirliyinin üstünə atdılar ki, onlar verəcək, nə bilim, falan beş məkanda hər əsə 15 gün, 15 gün kişi kimi söz verdilər, amma kişilik yerinə yetirən yoxdur. Kişi kimi borcunu yerinə yetirən yoxdur. Bugünkü gündə qaziləri incidirlər. İkinci Qarabağ uğruna gedən döyüşlərdə iştirak edənlər, döyüşənlərin arxa təminat olunur, kim oldu olsun. Hamını cənab prezident Sarancan vermişdi ki, veteranlıqla təmin olunsun. Bu insan döyüşü kişi kimi gedibdir. Bu bilmir də axı bu gedib arxa cəbhədə. Orada olanların hamısı travmalıdır. Gedirsən, indi dost xidmətinə getmişik, bizə dəqiq vaxt demirlər ki, sənin sığortan falan vaxtı veriləcək. Yəni ağızlarına kəlmə çıxartmırlar. Bizi incidirlər. Düşmənə çökməyən oğlanları çökdürürlər bugünkü gündə. Bayraq əllərində şəhərdə qələbəni qeyd edən oğlanlar bu günlərim hamısı sakit durur. Bizlər idi, qazi canlı şəhid deməkdir. Getsən hansısa nazirin, deputatın villasına baxsan 2 milyon yarımdır qiyməti, 1 milyon yarımdır qiyməti. Amma onu deyən yoxdur ki, ay nazir, sən 5000 manat alırsan, 2000 manat alırsan, sən bu evi nəyinə titirirsən? Ay deputat, sən bir belə maaş alırsan, sən indi Milli Məclisdə bir nəfər çıxıb bizim sözümüzü demir ki, ay Sahil Babayev, yazıq deyil, bəs deyil mi? Bəs bu yetimləri niyə öldürürsən? Bax, acə bir şey məsəl çəkim də sizə. Tapşırıq verir, bizim komandirçi tapşırıq verir, mənə tapşırıq verir. Mən də verirəm hansısa tabiçiliyimdə olan şəxsa tabiçiliyimdə deyirəm ki, gəl filan işi gör. Ora gedib işi görmamış, götürür mərcə edir ki, hazırda narahat olma. Mən də mərcə edirəm yuxarı komandanlığa ki, filan kəsin işi hazırda narahat olma. Yəni, bu cənab prezidentimizi belə-belə mərcələrini alladırlar. Cənab prezident, bizlər sizin fəxrlə, qürurla dilinizə gətirdiyiniz həmən döyüşçülər, qaziləri, şəhid ailələri. Yəni, Allahı xatir, bu günə xatir bizi bezdiriblər. Neçə qazi gündə özünü öldürür, qəsd edir. Vətənimizin, xalqımızın yanında başı dik olsaq da, bugünkü gündə ailəmizə baxa bilmirik, baş aşağıya. Ondan bundan borc alıq, gəlirik bura problemimizi deməyə. Nə qədər telegramalar göndərmişəm mən acizə. Yəni, mənim ağrım tutanda, keçən səfər mənim ağrım tutdu, bir 3-4 gün bundan qabaq, mənim valideynim məni güclə çıxardı oradan. Nəyə görə? Mən əsəbləşəndə mən özümdə olmuram. Yəni başım gedir. Yəni nə isə qırmasam, nə isə özümü doğramasam, bir şey eləməsəm, yəni xeyri yoxdur. Yəni bu günlərimdə müalicə ala bilmirəm, bu vəziyyətdəyəm, nə əlilliyim, nə işləmirəm, eləməliyəm. Bugünkü gündə də ki, yəni hamının borcu deyil. Yəni əgər
yəni gedib orada kiriyib borcunuzu yerinə yetirə bilməmisinizsə, bəzi o vəzifəli şəxslərin evladları. İndi də sizlər atanıza deyin ki, bu qazilərin yeniniz edirlər. Bizim qan pulumuzu yediniz. Elə bilin ki, qanımızı aparıb qoyursunuz balanızın qavanına yedizdirirsiniz, əzizlərinizin qavanına yedizdirirsiniz ki, bax, qazilərin şəhidlərin qanıdır, mən onların pulunu yüce eləmişəm, yemişəm, sizə də yedizdirirəm, siz də yiyin, qan yiyin. O torpaqları hamısını qarış-qarış qanla alınıb o torpaqlar, qarış-qarış, metr-metr. Hansı ki, gəlirdi, gördü ki, birinin ayağı getdi. Mən neçə dənə yaralı çıxartmışam oradan, neçə dənə ondan sonra qənimət gətirib təhvil vermişəm, amma bugünkü günə dəyər qiymət budur. İki nəfəri gelib çıxartmış. Birini özüm yaralı ola-ola çıxartmışam Cəbrailə. Cəbrailin kürbəyəsinə baxmışam ki, ayaqlarım qan dedi elə. Ayaqlarımı qan aparır. Həmən komandiri gelib çıxartmışam mən orada. Görmüşəm ki, yetər məni basır, özümdən gedirəm. Bir dənə də əmirli Fərahimi çıxartmışam mən oradan. Öz gizir yoldaşımı getdilər sanitarka ilə tapa bilmədilər. Postun içində, minalanmış postun içində. Büyünlərim kiliyi varsa, mənlikləri varsa desinlər ki, səhv deyirsən. Və yaxud da düz deyirsən, Qadir. Düz deyirsən. Mən bugünkü gündə həyatda mənim borcum deyil o, döyüşçü qardaşımdır. Amma mən gedib ölümü gözüm qabağına alıb, yəni getmiş hər şeyimi atmışdım. Anam, bacım, ailəm. Yəni atıb getmişəm. Nə mən bilirdim ki, mən Allah o günü qismət eləyəydi, kaş gəlir, mən də şəhid olardım. Bugünkü günə gəlib əzab-əziyyət çəkməzdim. Yəni bax budur söhbət. Yəni bizləri incitmək lazım deyil. Bizlər fəxrlə duyulan fəxr edəcək oğlanlarıq. Amma bizləri qəlbimizi sındırırsınız. Yəni bu günləri hansı ki nefti qazı çıxan ölkədə bizləri süründürürsünüz. Şuşanı sıldırım qayalanan qalxan oğlanlar bu günləri nə Sahil Babayevin yanına qalxa bilmirik, nə Azərsuğurtanın rəhbəri bizlə çıxıb görüşmədi, nə hansısa bir nazir, hansısa bir milli məclisin sədri bizi qəbul eləmir. Biz nə etməliyik? Bax sözümü bax bir dənə cavab verin də. Keçən səfər taksinin biri ilə gedirəm. Deyə bir dənə polkovnik aparır Milli Məclisə. Orada nə bilim nəyə gedirdi deyir. Deyirəm ki bax qaziləri incidirlər, belə elirlər, elirlər. Deyir onların kitabı çoxdan bağlanıb. Bax yəni bu söhbətin mənası nədir? Nə deməkdir? Elə insanlar var ki bu günlərin Türkiyədə yaşayan qardaşlarımız yaşa fondu deyir ki, onların problemi bizlik deyil. Türk həkimi deyir ki, bizdə məcbur edib sənəd alırlar. Biz də məlumat veririk ki, bu insanın burada müalicəsi var. Bax orada Kənan var, qazi, onun anasının birinci qrup əlildir, gözləri görmür, özü də kalyaskadadır. Ona gəlib burada valideyn yatar, baxacaq. Azərbaycan qalib gəlmiş bir xalqdır. 10 milyonluq əhali qalxdı necə ki, öz əsgərinin arxasında durdu, evində çörək yemiyib və o çörəyin arasında katlet, nə bilim, kartoşkasını, pendirin boğazından kəsib biz əsgərlərə göndərdi, biz hərbiçilərə göndərdi. Yəni, mən o haqqı unutmuram heç zaman. İndi əyanələr elə yaşa fonduna gündə də özlərini Amerika kəşf edirlər, gündə özlərini bir sənət nəmli dəyişir deyirlər ki, prezident sərəncamdır. Yalandan deyirlər. Yəni, bunlar özlərinə gəlir mənbəyi üçün, yəni bizim qəstimizə durublar. Bizi malicə eləməkdən, mənə götürdülər, mənə malicə edirdilər, dişlərimi malicə edirdilər. Heç bir ay çəkməli dişimi bulunu qırıldı. Ham, bu birisi dişlərimi əməliyyatdan çıxartdılar, müharibədə yaralandı. Ağır zərbə nəticəsində dişlərim tərk olmuşdu, qırılmışdı dişlərim. Nə istəyirsiniz bizdən? Bizdən nə istəyirsiniz? Fikrin nədir? Gündə hər şeyin qiyməti qalxır, ərzan qiyməti qalxır, işin qiyməti qalxır, qazın qiyməti qalxır. Digə yaşa burada. 420 manata pensiya verirlər əlillərə. Eləsi var 400 manata kirayə də qalır. 500 manata kirayə də qalır, 300 manata kirayə də qalır. Bunun işığını versin, produktunu versin, uşağı müalicə elətsin, hansını eləsin, hansından görüm ay. Dövlət məmuru, görüm o pulu, sənə versələr, dolana bilərsən, ay, hay dolanarsan, evinə getsən, 2 milyon yarım qiymət verir, soruşan yox ki, ay, nazir, bunu nəyindən almışsan? Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə göndərdiyimiz sorğunun cavabında bildirilir. Stat, Ağcabədi rayon sakini Qadir Cəfərov müharibədə yaralandığına görə 550 manat birdəfəlik sığorta ödənişi ilə təmin olunub. Ona müharibə veteranı adı verilərək prezidentin aliq təqaüdü ilə təyin olunub. Amma Qadir Cəfərov müharibə 50 statusu tələb edir. Tez-tez bəzi qaziləri də ətrafına cəlb edərək Asan Xidmət, Azərsığorta, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və digər qurumlar qarşısında etiraz məzmunlu aksiyalar keçirir. Digər vətən müharibəsi iştirakçılar kimi Qadir Cəfərova da yüksək səviyyədə ehtiram və diqqət göstərilsə də, o məhz 50-lik təyin olunmasını tələb edir. Halbuki onun sağlamlıq vəziyyəti ona 50-lik təyin etməyə əsas vermir. Mayın 4-də Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə edilərkən müəyyən olunub ki, Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyası tərəfindən Qadir Cəfərova dair təqdim edilən şəhadətnamədə əksini tapan diaqnoz, eləcə də Qadir Cəfərovun hazırki sağlamlıq vəziyyəti ona 50-lik təyin edilməsinə əsas vermir. Ona görə də 50-lik təyin edilməsindən imtina qərarı verilib. Statın sonu.